Şəkidə Kiş və Şin çaylarında sel və daşqınların qarşısını almaq üçün dövlət tərəfindən mütəmadi olaraq qabaqlayıcı tədbirlər görülür. Yeni bəndlər tikilir, çay yataqları dərinləşdirilir, çay hövzələrində yaşıllıqlar salınır. Ancaq qarın ərimesi, çaylarda su axınının çoxalması və yağışların davamlı olması eroziya olan ərazilərdə, yeni yaranmış su ocaqlarında növbəti sel təhlükəsi yaradır. Sel nə vaxt gələ bilər? Uzun müddət 2 ay, deyək ki, hardasa deyək ki, 1 ay yarım güclü quraqlıqla keçə bilər, temperatur yüksək ola bilər. Onda rütubətlənmə dərəcəsi az olar. Dağ çıxırlarında, dağ yamaçlarında deyək ki, aşınmış o selli materiallarda. Onda birdən leysan yağış yağarsa, bir sutka ərzində deyək ki, eyni zamanda leysan yağışların yağma müddəti belədir ki, 1 saat 40 dəqiqə yağanda dağ yamaçlarına, onda güclü sel gəlib keçə bilər. Hal-hazırda sel təhlükəsi yoxdur. Lakin ətraf kəndlərin sakinləri tərəfindən çay yatağında olan meşələrin qırılması və onların dağdan aşağıya doğru buraxılması sel təhlükəsini daha da artırır. Çünki yağışlardan sonra həmin hissə yuyulur və bu da öz növbəsində dağda aşınma yaradır. Suyun gətirdiyi qırıntılarsa çay yatağına yığılır və gözlənilən təhlükəni daha da artırır. Quraqlıq olanda meşələr deyək ki, bir qədər deyək ki, aşınma dərəcəsi artır. Bugün fauna bizim dağlarımızda yaxşıdır. Təbiət yaxşı olanda fauna da yaxşı olur. Çünki təbiətdə quraqlıq çəkəndə, meşə bir qədər deyək ki, zəifləyəndə, insanlar tərəfindən antropogen təsirə məruz qalanda heyvanların da yəni buradan qaçıb başqa ərazilərə getməsi müşahidə olunur. Odur ki, təhlükəni minimuma endirmək üçün dağda aşınmaların qarşısını almaq məqsədi ilə addımlar atılmalıdır. Bunun üçün isə ilk növbədə meşələrin qırılmasına nəzarət gücləndirilməlidir. Gülgəz Mustafayeva, Orxan Cəfərov, İmran Rəsulzadə, Şəki.